Aha, dəyərlər həm vətənlər. Ölkədə qırğın dava başlayıbdır. Milli Oyunxananın bir dənə zillət vəkili Fəcir Mustafa az öncə evinin qarşısında güllələnibdir. Bəli. İki gülləyə arasalıb. Təsvirlər olsun ki, təsvirlər olsun ki, sağdır. Ərən Ağayev deyirdi ki, ölkədə sabitlik var. Bu gündəki kiçik bir cinayətkarlığı, nə bilim, ölkənin bütün xakerlərini 16-17-dəşində xakerləri yığıb seminar keçir İsrail və Əmriyədəki vəcinəhçarlığ. Hani bu yerindən duran əlinə yerindən duran əlinə bir silah alır, cəmaatı başdır gülələməyə. Bu ola bilərmi ki, məsəl üçün bu <coughs> sonun başlanğıcı deməkdir. Hakimət daxilində qırğın dava gedir. Hamının əlinə bir silah alır. Deputatı, Bravonu, Tarkovuda, onu, bunu çatanı tappadab də ölkədə. Bəritdə sabitlik var idi. Nə oldu? Bə ölkədə ölkəmiz Suriyan gündədir. Dörd idi. Ölkəmizdə sabitlik, əmanətlilik var idi, saytçilik var idi. Cənab prezident ölkədə sabitlik yaratmışdı. Aha, bu bir deputat belə getdi. İki dənə gündə hələ sağ qalıbdır. Bəxtə görə öz evinin qabanında ağır yaralıdır. Növbədə görək kimlər olacaq? Kimliş eləyəcək? Yoxsa acaba İlham Əliyevin özünü də güllələyəcəklər? Yəni görürsünüzmü Azərbaycan xalqı Xaq da başa düşür ki, bu 125 dənə qoyun heç bir poğa yaramır. Xaq da yığılıb boğaza, başa düşü, cəmaət yığılıb boğaza. Yəni deyirəm, bu sonun başlanğıcıdır. Bu xəmir hələ çox su aparacaq. Başa düşürsünüzmü? Bu gün bu deputatı bu güllələmə, ondan qabaq bravo. Bu nəyisə bir işarədir ha, İlham Əliyev. Yəni sən ə öz xoşluğunla getməyəcəksən. Necə ki qanla gəlmişdin. Ölkəni qan gölünə çevirib getmək istəsən də, eləmi? Və ya da bəlkə bu ona görə hesablanıb ki, bu gün Lachin istiqamətində orada qırğın gedir. Ölkədə insanların başın qatmaq üçündür bu fazir müstəvanın bəlkə hakimiyyət özəyibdi. Yəni çox şey ola bilər burda Azərbaycan xalqı. Bəlkə də həqiqətən bu hakimiyyətin işi deyil. Hansısa bir klanın işidir İlham Əliyev Mehriban paşaya və ya qarşı Yəni çox şey oğullar Azərbaycan xalqı. Burda əsas məsələ bir siz nədir? Əsas məsələ bu zalım Əliyev Paşayevlərdən xilas olmaqdır. Bu xırda bir şeydir. Dil sel gəlmədən öncə özünün çörçək gətirər. Yəni bu Bravoda güllələnmə, ondan qabaq nə bilinə nə, hə, Tarkovda güllələnmə, bu gün də Fəcir Mustafa'nın güllələnməyi. Səhər baxdım bütün milli mətəsi girdilər. Bir əlində PK-nı götürdü, Milli Mənzədə qram tamayotla zadan vurdu, partlatdı Milli Mənzədəsi. Yəni hər şey ola bilər Azərbaycan xalqı, çünki xalq yığızlıq yığılıb onların boğazından. Xalqı cana gətirib bu oğraş, bu terrorist hakimiyyət, çünki İlham Əliyev terroristdir. <coughs> yəni bu gün belə terror hadisələrinin hələ gələcəkdə biz çox görəcəyik. Çünki İlham Əliyev bir terrorist diktatordur. Bəyənin paylaşın.